Azərbaycan Milli Elmlər Akademiyasının Nəsimi adına Dilçilik İnstitutunda əməkdar elm xadimi Qızıl Qələm mükafatı laureatı, görkəmli dilçi alim, tanınmış ictimai-siyasi xadim mərhum professor Nizami Xudiyevin 75 illik yubileyinə xüsusi olumuş tədbir keçirilib. Yığıncağa giriş sözü ilə açan Dilçilik İnstitutunun direktoru professor Nadir Məmmədli Nizami Xudiyevin elmi-pedaqoji fəaliyyətindən danışıb, bildirib ki, Nizami Xudiyev 1978-ci ildə namizədlik, 1990-cı ildə doktorluq dissertasiyası müdafiə edib. 1994-96-cı illərdə Azərbaycan Dövlət Peda Gəncə Universitetinin rektor olub. 1996-2006-cı illərdə Azərbaycan Dövlət Televiziya və Radio Verilişləri Şirkətinə rəhbərlik edib. Milli Məclis üzv deputatı olduğu dövrdə Dövlət Qrucuçuluğu, İqtisadi İsdaatlar, Mədəniyyət və Təhsil sayəsində qanun layihələrinin müzakirəsində tutarlı təklif və mülahizələri ilə həmişə seçilib. İcrasda Bakı Dövlət Universitetinin Azərbaycan dilçiliyi kafedrasının müdiri professor Tofiq Müzəffəroğlu, Nizami Xudiyevin yaradıcılıq istiqamətləri Azərbaycan dilinin tarixi şöbəsinin müdiri dosent Xədicə Heydərova, Nizami Xudiyev və ədəbi dil tarixi müəllifi dəllərlər. Dosen t Qətibə Quliyeva dilçilikdə Nizami Xudiyev fenomeni adlı məruzələrində çıxış ediblər. Bildirilib ki, Nizami Xudiyev 60-dan çox monoqrafiyanın, dərslik və dərslə vəsaitinin, 400-dən çox elmi məqalənin, 50-dən çox sənədli televiziya filmlərinin ssenari müəllifidir. Onun elmi-pedaqoji fəaliyyəti ən yüksək mükafatlarla qiymətləndirilib. Tədbirdə Azərbaycan Dövlət Pedagoq Universitetin Azərbaycan dilçiliyi kafedrasının müdirib, dosent İradə Kərimova, baş müəllim, dosent Vaqif İsrafilov Nizami Xudiyevlə bağlı xatirələrini bölüşüblər. Sonda alimin qızı Azərbaycan Tibb Universitetinin müəllimi Həkim Aytən Xudiyeva tədbir iştirakçılarına öz təşəkkürünü bildirib. Leylinə Əmimqızı, Fərid Həşimov, Vaqif Vəhabzadə Elm TV.